siz bilirsiniz ki Afət'in yaşı 50 neçədir? Bəli, bəli. 52'dir. Bəli, bəli. O sizdən yaşda böyükdür. Bilirəm, bilirəm. Nə xoş gəlib sizə Afət'də ki, siz bu qədər qərarlısınız ki, onunla evlənəsiniz. Zəhmət olsa Şəhərli xan, mikrofon verin. Var sizdə mikrofon? Əla, aha. Vurulmuşam da. Hə? Vurulmuşam da. Vurulmuşsunuz. Bəli. Vurulmuşam. Nə danışığına, işinə, maşınına, evinə vurulmuşam. Mənim işim də var. Maşınlarım da olub, evim də var, Allah'a şükür, heç nəyə ehtiyacım da yoxdur. Bütün Məhəmmədi kəntini salamlayıram burada. Orada ticaret işinə məşğulam, tikinti mallarını satıram. Heç nəyə ehtiyacım yoxdur, bir də Afət xanımdan başqa. Özdə özgüman var, bizim əməkdaşlardan biri, demək, şey, arzu. Arzu demək dayanıb taksi gözləyibmiş. O da tanımır axı Arzunu, bilmir bizim işçimizdə o şey kulisan. Yo, nə var ki, mən hər şeyi düzün deyirəm. Deyir örtülü bazar dostumu pozar. Deyir nəsə dayanıb orada eşidib ki, siz deyirsiniz ki, o Afətə talib düşən bəylərə deyirsiniz ki, onsuz da mən alacağam onu. Bəli, bəli. Aha, sizə deyib elə, mən alacağam. Sən çıx get, özünü yorma. O Arzuya mən demişəm. Mən alacağım onu, vəssalam. Afət mənimdir. Özü bir yorma da, sakal kişisə. Siz də gəliniz zəhmət olmasa, gəlin əyləşin. Maşallah, açıq-açıq deyildi, özünüzü yormuyun. Aa, gülün bir de, alqışlar. Sözləşmişsiniz. Buyurun. Çox təşəkkürlər, maşallah, maşallah. Leysan bəy də. Çox qərarlıdır. Leysan bəy, sizin neçə yaşınız var? Mənim 62 yaşım tamam olacaq. 62 yaş, demək 10 yaş böyüksünüz. Valla sonra deyirlər ki, kişilər güclü qadınları, öz ayaqları üzərində duran qadınları sevmirlər. Ya bu da düzdür, sevirlərmiş. Yox, yox, sevirlər. Əlbəttə sevirlər. Kişilərin adına danışdım elə. Bəs 7 uşaq atası hamı? Çoxu da. Sonradan problem olur, hə? Bəli, sonradan problem. Hə, çatır. O da çox qərarlıdır. Deyir ki, Yevlaqda arzu. Oy, oy, onu görməyin, dəmən. Yevlaqda deyir, bağım var, içi dolu ağac, meyvə ağacı, 80 ağac var. Sənədi keçirdirəm, deyir, Afətin adına deyir, əvvəlcədən. Gətirsin sənədləri, baxaq, bəlkə yox deyir. Xətircamlıq üçün əvvəl üzü yaparırlar, indi nəsə keçirməli səndə, qıza nəsə belə daha... Ya məncə heç o gəlməsin, dalıcam. Orada? Hə, məncə. Siz gözü su içmə artıq mən görməmişim o adamı, artıq mən qərarı verim. Elə deyir, onu görməsəniz yaxşıdır. Görməmişim, heç gəlməsəniz. Niyə maraqlı insandır, yazıqdır. Maraqlıdır ya, Afət üçündür maraqlı. 7 uşağı var, 6-sı da uşağı dünyasını dəyişib. Təsəvvür edirsiniz, da uşaq küçük yaşlarında ölüb uşaq. Hə, demək 13 uşağın uşaq atası. Ay, maşallah. Oh, sızı, əsas mənə qıcaq. Duz, inan, mən... Hər dəfə o məni təəccübləndirir və nə qədər gülürəm. Deyirəm, belə bir pozitiv insan, bu qədər deyən, gülən, ürəyi ancaq nətər deyim, yaxşılıqla döyünür onun. Bəs yoldaşı niyə qoyub gedib onu? Bax, o baxışı, yox. Valla, ürəyi yaxşılıqla döyünürsəydi o 7 uşaq. Valla, yaxşı kişini heç bir qadın qoyub gedib. Tərvanə, qınama. Biz elə, əslində mən bilirəm. Mən bilirəm. Bilirsən. Mən bilirəm. Həyata keçirmək lazımdır. Amma elə olaylar baş olur ki... O uşaq bilməsin, elə olaylar olubsa, uşağın nə günahı var? Hə, buyur, mikrofon verək ona, hə. İlkiz müəllim, nədənsə bu oğlan var bu tərəfdə oturan, mən nəsə afətlə onu bir yerdə görürəm. Çox yaraşırlar. Bax, gözəl bir bəyəfəndi yanımda əyləşib, Zöhrab bəy, Naxçıvandan gəlib evlənmək istəyir. Yox, qətiyyən, yox. Mənim zövqümdə deyil. Hə, zövqünüzdə. Xeyr. Amma yaxşı adamdır. Allah canlı sağlasın, xoş gəlir. Mənim zövqüm, fokusum, nə bilim, fikirlərim tamam başqa bir insandır. Mən onu gözləyirəm, talibimi. Onu gözləyirsin. Bəli, o gələcək. Çox gözəl, inşallah, inşallah. İnşallah Afət xanım onunla nəsə görürəm mən, bu oğlanla. Eyni məntiqlə mən də sizi yanınızdakı kişi ilə görürəm. Xeyr. Niyə xeyr? Mən elə ölü deyiləm ki. Və elə günə qalmışam, bəyəm. Nə olur mən Allah'a şükür, nə yaşım var ki? 38 yaşım var ki, 72 yaşında kişiyə gedəcəm. Nə olar? Gəl, gəl, əsəl, əsəl gəl, 7 uşaq atasın. Gəli, gəl, arvada var. Hoş gəlmişsən. Nəsə? Çox sevirəm. İndi
inşallah. Məsələ ondadır ki, məsələ ondadır ki, bax belə üç bəyəfəndi Afət xanımla evlənmək istəyir. Üçü də çox qərarlıdır. Kızın üç adaklısı. Baxın, iki bəy günlən gəlib, gözəl güllərlə, ağ güllərlə. O da o gün gətirmişdi. O gün, nədir sən onadır? Də onu acılamışsan. Nə, hansı gül idi? Günlən, şey, günlən demişsən, bu nə güldü gətirmişsən? Demişəm. Hadi, iskusvinə gül gəl. Mikrofonla, mikrofonla. Her şey alacağım, onu aparacağım. Türkiye'ye, Saudi Arabistan'a, Həccə, her yere aparacağım inşallah. Mütləq Saudiyə. Özündən. İnşallah. Xəyallarla yaşamamışam. Mən 4-5 dəfə getmişəm ora, yəni ziyarət eləmişəm. Bütün müsəlmanlara da vacibdir, bir dəfə həcc eləməlidir. Mirvan xanım, bu bəyəfəndidir. Nə düşünürsünüz? Mən bir dəfə deyirəm də sözümü, bilirsən Elgiz. Xasiyyətimi kim bilirsən, ya. Hayır, keçsin, gid evlət dağına. Allah şahit ki, mən atmamışam. Mən atmamışam, əlimdən alıblar və öz işlərini yaxşı bilirlər. Məni də yaxın buraxmırlar. Mən də kişiyəm, nə var mı, evlənməlidir olan. O deyən kişi olanda başaçmıyor, mənim əlimdən niyə atınlar uşaqları? Əgər doğrudan da sən yaxşı ata idinsa, sənin əlinə niyə görə alsınlar? Ən azından laf alıblarsa da sənin heç görüş də vermirlər. Deyirsən, görüş də vermirlər. Qorxularından vermirlər. Deməli, nəsə var ki, Elgiz, mütləq ki, bir işin arxasında nəsə, böyük bir qlobal bir şey var. Var. Mütləq ki, var. Sadəcə onu səsləndirmək istəmir, mən də deyirəm demə. Niyə o qadın tək o övladlarına baxmalıdır? Məsələn, atası var, evlənməkdəsə düz deyir elə. Gelsin işləsin, evlatlarına baksın da. Evlənə də, evlənmək qaçmır ki, cavansan. Nə olur? Yol gedirdim. 39 yaşı var. Nə olur? Həsə 39 olsun da, 39 nə yaşdır? Nə yaşdır? Yol gedirdim bu oğlan. Hə. Bir iki kərmə ona mən dedim ki, gidə balay. Uşaqlarımı başıma yığ, 7 evladım var. Gördün mü, uşaqların birisən. Yıxın tut mikrofonu. Uşaqların birisən nə tər şey eləyir? Nə eləyir? Nə bilim ya. Yemək də. Yıxın tut mikrofonu. Allah haqqı, belə atalara evlat da veririk. Mən heç nə demirəm. Bir belə evladı olmayanları var. Mənə burada... Mən heç nə demirəm. Mən Allahın izzətli quluyam. Onlar da mənə alçatmaq istədilər, amma alınmadı. Ata üç şillah vurdular, ki, ata dəydi bir də özlərinə. Özdə bəhd dəydi. Yəni, mən bunu yaxşı bilirəm. Mən böhtən atıflar, mən ləkəliyiflər. Mən Rusiyaya da bilib gəlmişəm bunu. Mən nə qarım indi? Sən nə edirdin? Getdi uşağı burada qoy. Mən getmişdim Rusiyaya işləməyə, Elciz müəllim. Varonejə. Və orada bildim ki, mən bunlar... Ailənin nə tərəf varım getdi uşağı? Mən işləməyə getmişəm. Hər kəsimiz işinə məşğul olsa, Allah. Yaxşı. Nə işlə məşğul edin orada? Mən orada kran kraskalıyırdım. Bir dənə krana 1000 dollara yaxın pul verirdilər. Kran nədir? Maşın kran? Kran. Hə, onu kraskalıyırdı. Bəli, bir dənə, elə bir ayda 4 dənə kran kraskalasan 4000 dollar pul verirlər. Allah bəlalarını versin. Verəcəkdir inşallah. Bir dənə bəla oxuma burada. Çox xahiş edirəm. Dindən danışırsan. Dindən danışırsan, Allahdan danışırsan, bəladan danışırsan. İslam dini bəla dini deyil. İslam dini kiməsə bəla oxumaq dini deyil. Din özü deyir ki, sən heç kəsə bəla oxumalı deyilsən. Amma sən burada bəla oxursan, bu biri tərəfdən dindən danışırsan. Mən kişiyə maqız adı verirlər. Nəyə görə verməlidirlər? Allahın peyğəmbəri deyir ki, sizi halak eləyən böyük günahdan qorxun. Onda biri böyükdən atmaqdır. Mənim 7 uşağım, mənim nəvam var. İkinci qorxacağınız şeydəki bədua oxumaqdır. Deyirəm, kim elif deyirlər, qaynənən eləyib, nə bilim, evdəki eləyib, o eləyib, bu eləyib. O üçün, mən də gəlmişəm, hislənif bilet aldım, uçdum Moskvadan. Ki, çıxın, cəhənnəm olun, mənim evimdən. Dedi, biləm, sən bilsəm, keçməyəsən, biz burax çıxıq. Onlar da sənə məhkəmə vermədilər, alimiyyətə tələb eləmədilər. Ağlığı heç nə istəmirəm, deyir. Nə səndən ev istəyirəm, nə alim istəyirəm. İşlərini yaxşı bilirlər, Elgiz müəllim. Allaha and olsun, özləri eləyib. Və çox qəribədir ki, neçə vaxtı da, demək olar ki, 20 gündür Arzu buradadır. Arzu da adın. Arzu da belə həm kişi adlı, həm qadın adlı da. Bəlkə ona görə deyil. Deyil, qardaşımın da Arzu. Hə, Arzu yanı ki, belə. Hə, ona görə. Arzu yanı o baxımdan bəlkə kimsə nəsə deyib sənə ki, o da düzgün deyil. Məsələn, mən Aygün adı işmişəm, oğlan adı işmişəm Aygün. Neyini yəkində onu daşlayaq, deyək ki, niyə adın Aygündür? Yox, ad məsələsi deyil. Hə, bu ad məsələsi deyil. Yox, ad deyil. Aydındır. Adını daşıyan adam onu daşıyır. Ad onu daşımır. Adam adı daşıyır da, bir anım. Belə deyirlər. Demək, bir dəqiq, Elgiz müəllim yox, Elgiz müəllim. El, burğunu düzgün. Demək, Arzu. Arzu, sən belə həyatsevəri oğlansan, mən sən nəsə çox ürəyim yanır sənə. İstəyirəm ki, aralıqlarda qalmayasan, sən də bir vətəndaşsan, sən də bir insansan. Amma gəl bu sevgidən əl çək, bu sevdadan əl çək. Başqa bir ölçüdür.
deyil sənə görə. Elgi sənin tərəfindədir, mən sənin tərəfindəyəm. Yox, mən tərəfində nəyəm var da? Qoruyuram onu. Bilərsiniz. Allah da məzlumun yanındadır, peyğəmbərlər də, imamlar da. Özünüz bilərsiniz. Sən məzlumsa? Allah məzlum. Nə harandır məzlum? Allaha and olsun, mənim uşaqlarımı alıb mənə görsətmir. Ay balam, sən onu müraciət eləmisən. Bir dəqiqə Elgiz. Sən deyirsən ki, mən afətdən evlənmək istəyirəm. Sən belə müraciət eləmişsən bizə. Sən demirsən ki, uşaqlarla bizi görüşdür. Barışdır məni. Onu demirsən axı. O gün zəng elib ki, gəlməsin. Bizə yaxın gəlməsin. Qorxur. Düzdür. Dedi gəlməsin. Gəlmirəm mən də ondan inşallah ki, Allah qadın görəcək. Qadın deyir ki, evlənsin. Allah onu xoşbaxt eləsin. Elgiz. Adam ən azından uşaqları ilə görüşmək üçün, ünsiyyət üçün məhkəməyə müraciət edibmi ki, məni uşaqlarımla görüşdür. Burada gəlib afət davası eləyincə getsin bir məhkəmədə uşaqları ilə görüş davasını eləsin. Baba. Təşəkkürlər verilişimizə yeni qoşulan tamaşaçıları salamlayırıq. Xoş gəldiniz, səfa gətirdiniz dostlar. Və demək mən bildirmək istəyirəm ki, bir kilolu qadın gəldi bizim verilişimizə, çox kilolu idi. Və deyir, indiki halini görüb hamımız vau deyəcək, vau. Wow. Xatırlatma eləyək. Donuzu zəhmət olsun, biraz bu tərəf eləyək. Gözüm görmür. 133. 30 yaş, 30 neçə yaş yaxındır? 35 yaş. Olsun, ailəlisiniz. Neçə uşağınız var? Uşağım yox da. Evladı, təzə getmişsiniz ərə? 11 ildir. Narahat olun, qəbul elədik sizi. Bu kiloğlu insanlar ki, sonradan çox arıqlayırlar, sağlam görünürlər, sağlam ol. Görünürlər yox, sağlam insan sağlam təsiri bağışlayar. Xəstə adam elə xəstədir. Və siz görürsünüz ki, bu əməliyyat olunan insanlar nə qədər dinamik olurlar, nə qədər həyat yaşı onlarda çox yüksək olur, potensialları çox yüksək, potensialları çox yüksək olur. Arzu doktor hanı? Hə. Və demək, bizim məsələ ondadır ki, bizim Elşad Rızaevin əməliyyat elədiyi insanlar uzaqda deyil. Hamısı sizin gözünüzün qarşısındadır. Hər həftə ən azından Arzu bəyi, Esmira xanımı siz görürsünüz, ekranda görürsünüz. Və son günlər mətbuatda belə bir xəbər yayıldı. Rəhmətlik Tünzailə xanımın ölümünlə bağlı belə bir xəbər yayıldı ki, güya metabolik əməliyyat etdirmək insanda pis xəstəlik yaradır. Və bu tamamilə yanlış bir fikirdir. Bunu kim formalaşdırır, mən bilmirəm. Bunun heç bir elmi əsası yoxdur. Rəhmətlik Tünzailə xanım bizim verilişimizdə özü burada. Heç mən heç bilmirdim. Yəni bu haqda heç mən ona sual da verməmişdim. Özü içindən gəldi və özü rəhmətlik nələri bildirdi bu əməliyyatla bağlı eşidək. Deməli çox xoş bir təsadüf var burada. Tünzailə xanım və bariyyətlik cərrah. Və bir cəfəngiyyat gəzir ortalıqda ki, bəs Tünzailə xanım əməliyyat oldu, xəstəliyə yaxalandı. Yəni, fevral ayında mədə kistilmə əməliyyatı olmuş birisinin may ayında uşaqlıq yolu xərçəngində tutmağının mümkün deyil bu yəni. Heç bir açıqlamamda, özünün də heç bir açıqlaması yoxdur. Bu barədə danışmamışam. Əksinə, mənə bu dəqiqədə sual verirlər ki, yenə edərdimi? Deyirəm, bəli edərdim. Çünki mən arıqlamaq istəyirdim. Mənim mədə kistilmə əməliyyatımın xərçəngə tutulmağım, ehtimalım sıfıra bərabər. Və orada bildirir ki, o əməliyyata alınanda onda artıq bu şiş var idi. Onda ginekoloji idi problem. O bilə-bilə ki, şiş var, o yenə də getdi, o əməliyyatı elətdirdi. Özü deyir ki, artıq məndə var idi, həkimlər mənə bildirmişdilər və mənə xəbərdarlıq eləmişdilər ki, yəni ki, sizdə artıq bu şiş var, aşkar olunub. O yenə də dedi ki, nə ömrüm var, mən arıq yaşamaq istəyirəm, dinamik olmaq istəyirəm. O seçimi öz elədi. Və bu xəstəlik əməliyyatdan 10 il qabaq başlamışdı. Rəhmətlikdə. Bax, belədir. Yəni, bunu onunla əlaqələndirmək doğru deyil. Və dostlar, biz doktor, danışmaq istəyirsiniz bax da. Bəli, bəli. Aha, buyurun. Deməli, çox qısa o barədə danışacağım. Uşaqlıq yolu xərçəngindən vəfat elədi. Bəli. Onun ağırlaşmalarından, metastazlarından, yəni vücuda yayılmasından. Uşaqlıq yolu xərçənginin səbəbi, human papilloma virus deyilən bir virus var. Xronik şəkildə orada qalır. İllər ərzində orada bir
destruktiv toxma, dağılmış toxma yavaş-yavaş şiş toxmasına çevrilir və s. Bu illərin nəticəsidir. Və xanım əməliyyata gedəndə artıq onda proses başlayıb. Amma onu diaqnoz qoyulmayıb. Yəni bu biraz səhv anlaşılar. Aktiv xərçəng xəstəsində hər hansı bir planlı əməliyyat icra olunması həyatı göstəriş yoxdursa, əks göstərişdir. Məsələn, ürəyindən infarkt keçirdisə, bəli, o gedib əməliyyat olunmalıdır. Amma hər hansı bir planlı əməliyyat olmamalıdır, yəni. Və mərhum da əməliyyat olunanda artıq onda o proses başlayıbmış. Amma diaqnoz qoyulmayıb, yəni elə bir diaqnoz olmayıb. Əməliyyatdan 4 ay sonra təsadüf diaqnoz qoyulub ginekoloji müayinə zamanı. Yəni siz mədəkistim əməliyyatı olursunuzsa, 3 aydan sonra beyninizdə təsadüf bir şiş çıxırsa, bunun nə əlaqəsi? Və yaxud da ki, öd küsəsi əməliyyatı olunursunuzsa, 6 aydan sonra bağırsağınızda xərçəng çıxırsa, bunun nə əlaqəsi? Sadəcə bu bir cəfəngiyyatdır. Yəni bunun heç bir elmi əsası yoxdur. Amerikada ildə 250 minin üzərində mədəkistim əməliyyatı icra olunur yəni. Orada bir dişi yanlış çəkəndə həkimi həbsə atırlar, elə bir qanunu bir, yəni tibbə nəzarət olunan bir ölkədir. Hmm. Bu cəfəngiyyatdır, buna inanmasınlar. Belə bir şey deyim, yəni bu əməliyyatı olunmuşlar var, bu əməliyyatı olunmaq istəyənlər var. Boş-boş cəfəngiyyatlardan insanları qorxuzmasınlar. Belə bir şey tamamilə yanlışdır, bunu mütəxəssis olaraq deyirəm. Elmi əsaslarla bunun sübutu da var. Amma əksini deyənlərin heç bir sübutu yoxdur. İndi 10 ildir biz doktorumuz, məsələn, birinci əməliyyat elədiyi insan 10 il bundan qabaq demək əməliyyat olunub. Və onların sayı onlarla deyil, yüzlərlədir. Hanı bir rəhmətlik Tünzailə xanımla yəni bu qədər insanların həyatını təhlükədədir, nə bilim, belə bir fikirlər formalaşdırmaq, biz faktlara əsaslanmaq lazımdır. Eqiz bəy, qısa bir şey deyim. Deməli, köçürüyün gətirəcəyi ağırlaşmalardan, təzyiqdir, şəkərdir, qara ziyər yağlanması nəticəsində sirrozdur. Sırf bunlardan dünyada, sırf köçürüyün problemlərindən 5 milyona yaxın insan ölür. 5 milyon. Bəli, yəni, bunun qarşılığında artıq söz deməyə... Xanım gəlsin. Zəhmət olmasın. Buyurun, bir dəqiqə. Aha. Faktorudur. Nevroloji xəstəliklərin başda insult, bir də Alzheimer, yaddaş azalmasından gedən xəstəliklər üçün birinci sırada olan risk faktorudur. O cəfəngiyyatı yaradan insanlar cümlədə o fikri bəli. Tam başa düşmüyüblər, səhv bir şəkildə. Gəlin! Elə deyəm da bir görsən. Həqiqətən də o qadındır. Salam. Ay, tamamilə dəyişmişsiniz. Valla, biz salamlaşdıq. Mən bilmədim, mənim ekrana gətirin qadını. Üzürlü hesab edin. Ekrana gətirin qadını. Aha, bax, bu xanımdır. Sizin hal-hazırda ekranda gördüyünüz xanım. Bax, bu xanımdır. O uşaq dünyaya gətirə bilmirdi. Ondan sonra çox aşırı kök idi. Neçə kilo idiniz? İndi neçəsiniz? 140 kilo. İndi hal-hazırda səhər çəkildim 90 kilo. Maşallah. Ay, 50 kilo alıqlıyız. Deməli, bizim bu əməliyyatda, deməli, xəstədə çəki atma müddəti var. Ki, bu nə zaman nəticələnəcək? Təxminən bir ilə nəticələnir. Amma biz hələ yolun yarısındayıq, 50 kilo atmışıq. Bundan sonra 20 kilo da artıq çəkimiz var. İnşallah may ayında əməliyyat eləmişdik. May ayına qədər onu da atacaq. Tamam, fit bir qız kimi təkrar bura çıxacaq. İnşallah. İndi siz uşaq da dünyaya gətirə bilərsiniz. İnşallah. Yoldaşınız var da. Var, bəli. Hə, salam söyləyirəm yoldaşınıza. O da sizə salam. Hər şey yaxşıdır. İndi daha belə xanım xatın olmuşsunuz. Daha belə. Daha gülərizdir. Daha gülərizdir. Daha incə deyim, əvvəllər həftə mikrofonu. Əvvəllər həmişə qara paltarlar istəyirdim, tünd rənglər. Yəni insanlar məni görməsin istəyirdim. İndi elhamdülillah istəyirəm hamı görsün. Yəni bu əməliyyata heç kəs qorxmasın. İndi görəndə siz tanımır, şok olur hamısı. Ya valla o günləri toya gəlmişdim, heç kimsə olmamışdı. Mən salamlaşmışam, söhbətləşmişam. Mən tanımadım. Valla gəlmişdim otağa. Valla tanımırlar, çoxsu tanımır. Amma heç kəsə yəni qorxmasınlar. Yəni artıq 8-ci ayda əməliyyatdayam. Elhamdülillah. Özü necə hiss edirsən əsas odur? Çox qəşəng, çox rahat. Ən azından gedəcəyim yeri piyada gedə bilirəm. Yəni heç bir çətinlik çəkmirəm. Nəfəs daralması olmur. Yəni işlərimi görə bilirəm. Heç kəsə ehtiyac olmadan işlərimi hamısını artıq özüm görürəm. Və yaxşı. Yəni heç kəs qorxmasın, tərəddüd eləməsin. Hətta bizim tanış bir ailə dostu var idi. Hə. Keçən aylarda mənim çəkillərimi gördü.
Yani o da karar verdi. Keçen ay o da Elşad doktor elhamdülillah sağ olsun o əməliyyat etdi onu da. Çok güzel. Artık bir ay bitmemişti. 21 kilo bəli doktor 21 kilo acı atmışdı. Maşallah. Əla. Yani herkes elətdirsin. Köklü özü başına xəstəliyidir. Teşekkürler, var olasınız, çok sağ olun. Ekrana getirsin nömrə, Elşad doktorun nömrəsini yazın zahmet olmasa. 055 506 30 30 055 506 30 30 Olimp Hospital. Çok güzel. Ve indi biz seçim edilmək afətdədir. Bu arada mən bildirmek istedim ki sizə, məsələn Şəhla xanım da çok yaxşı insandır, yaxşı xanımdır. Şəhla xanım, sizin neçə yaşınız var? Mikrofonu götürün. Afət xanımçı gelmişim. Arzu, mikrofonu ver. Arzu, neçə yaşın, Şəhla xanım, neçə yaşınız var? İlgiz müəllim, mən əvvəlcə bütün hamıya təşəkkürümü bildirirəm. Sonra da ki, mən yani ki, çox həyatda, çox zülümlər çəkmiş bir insanam. Bəlkə də düzdür, mən həyatda maşınım olmayıbsa da, mən özüm öz gücümə, atamın yurdunda, anamla tək qadın xeylə olmayaraq, özümə ev eşik qurdum. Ev dikdirdim. O evi dikdirib. Orada bir gün görmədim. Mən uşağım. Düzdür, çekmek istemiyorum, çekmeyeceğim, bundan sonra bir de o mevzuya qayıtmayacağım. Ama istedim ki, yani ki, ben de tənha kalmayayım. Bir yaxlarım doktor danışanda olup problemler hamısı mende var. Anam Bəhmət'e gedenden geceler yata bilmirəm. İnanın ki, Elgiz müəllim, Allah'a and olsun ki, səhərə kimi oyanıram. Belə gecə saat 2-3'de belki de ani sürətdə yataram, tez ayılıram. Belə yenə də elə bir ki, bilmirəm. Ona göre de Elgiz müəllim, elə demişim, uyurdu satıb getməkdən başqa əlacım qalmayıbdı. Hara baxıram, anamı görürüm, hara baxıram. Onun yatdığı qrafalı, onun gəzdiyi həyatı. Siz evde təksiniz ona göre. Elgiz müəllim, bir yaxta... Aile qursanız, hə? Elgiz müəllim, sizə bir yaxta dedim. Geç, bütün el bir mövzumda yer süpürə, ağaçın var gəlmək, siz, mən sizə diqqətən, hər verilişlə diqqətən qulaq asıram. Elgiz müəllim, siz deyirdiniz ki, ağaçdan bir dənə də meyvəni dərmirəm, mən onu elə orada görmək istəyirəm. Elgiz müəllim, mən o meyvələr mənim həyatımda göydə nə qədər elə bir dəyir, mən adam çağırıram, onu yığdırıram. O yığdırandan sonra, o tiyan, hər yerə sərim, o batanda mən özüm deyirəm ki, anam belə baxsa mənə deyər ki, ay qızım, bunlar mən zülümlə əkmişdim, böyütmüşdüm. Niyə bu meyvələr burada baxdırsam, bazara çıxardım, aparanım yox. Nə bilim, bu meyvəni həyətdə yığanın yox, bir şey yox. Yanır ki, Elgiz müəllim, bu yaşımda mən özüm eləmişim. Həyatda deyirlər ki, Quran kitabında da ki, anaların ayağının altında da deyirlər, bütün insan gereği anaya baksın, baxmayanı tənqid edirlər, töhmət deyirlər hamı ki, anaya baxmaq lazımdır. Mən tənha baxdım, anamın 5 evladı oldu, mən heç bax onu əlindən bıraxmadım. Elgiz müəllim, gecə də anam elə bilir ki, 12-dən sonra skoru deyəndə ki, dünyasını dəyişib, dünya başıma fırlandı. Ondan sonra bildim ki, mən hayatta təkəm. Ona kadar bilmirdim. Deyirdim Elgiz ben, anam var, hayatım var. Anam var, hayatım, anam olmuyor ondan sonra. Ondan sonra gördüm ki, uşaq getdi, çaylıq, anam getdi. O həyatda həqiqi qala bilmirəm. Mən maklerlərə zaten yazdırmışam ki, belki oradan çıxsam anama, yani ki, hər gün, iki gündən bir, hər gün olmasa, iki gündən bir gedirəm qəbrin üstünə, deyirəm, ana, bu həyatda əlimi bırakmamıştım. Həyat məni vurdu, içə vurdu. Hayatta gün görmedim Elgiz Hiç kese el açmamışam. Özüm bu yaşıma kime? Okumuş insanım, ali savadlı insanım. Özüm magazin işletmişim, ticaretten meşgul olmuşam. Ama buna bakmayarak... Şəhla xanım, Leysan Bey danışmak istedim. Buyurun, nesil demek istedim? Elgiz Bey, evvelce ben özüm deyim. Mən sizden xahiş edirəm, mənə müraciət edin, yani deyirsiniz ki burada tənha qalma, ailə qur. Mənə müraciət adam, mənə müraciət edən adamlar, yani ki özümün evi meşiyim var, kiminsə evinə gir, mən Elgiz müəllim zülümdən qurtarmaq istəyirəm. Bax, körpə çaylıq balıya baxdım, ondan sonra anıya baxdım, həyatda gün görmədim. Bugündən sonra da istəmirəm kiminsə gedim, kiminsə, mən kimdənsə ailə qursam, istəyirəm ki valla o adam gəlsin. O adam sizin evinizə gəlsin. O adam, mən onunla ailə qurmaq istəyirəm, amma mən bugündən sonra gedim kiminsə uşağına baxım. Elgiz müəllim, daha yorulmuşam, valla yorulmuşam, mənə müraciət edən adamlar da ki, yorulmuşam, bu həyatda gün görməmişəm. Ama o evdə
Atam körpəliyim. Ərə olsa başı qarışacaq. Ərgiz müəllim, mən körpə uşaq olandan atamın gözlərin ilan saçdı, atamın gözlərini görmədi. Mən anamla birgə çırpışmışam, özümü tanıyan gündən. Anamla getmişəm, işləmişəm, iləmişəm, çox zülüm çeymişəm. Amma gecələr yenə də oxumuşam, özüm öz gücümə. Oxudum, bu yerə gəldim, çıxdım. Heç kəsə el açıb bir köpüyü ya pul istəməyəm. Hələ o yerə tən, magazində hamıya nisiyə mal paylamışam. Elə vaxt olub ki, el gizməyəm, dəfələrlə, vallahi əlimdə maşın provasına kimi gəlib qoyublar. Pulu gəlib heç bir şey eləməyiblər, götürməyiblər, pulumu qaytarməyiblər. Yenə də, yəni ki, kişi kimi mən həyatda öz ayaq üstümdə duran qadın olmuşam. Mən heç kəsə ehtiyacım yoxdur ki, kimsə gəlsin mənə pul maddi cəhətdən köməkləsin. Mən qorxuram. Mən çox xahiş edirəm, onun ailə xanıma, mənə də yönəl, çünki mən gecələr yata bilmirəm. Elgiz müəllim, valla yatır, yuxu üzünə həsrətə qalmışam. Məli xanım sizə baxar, baş keçirər inşallah. Bilirsiniz, tənhasınız, ona görə qorxursunuz. Anağız ki, evdə rəhmədə getdi, tək qalmışsınız. İnşallah siz ailə qurandan sonra hər şey yaxşı olacaq. Elgiz müəllim, yenə də deyirəm, mənə müraciət edən adamlar 45-55 yaş arası olsun. Ondan yuxarı istəmirəm. Reysan bəy, mən belə başa keçirəm. 45-55 yaş arası olsun müraciət. 55 yaş arası olsun. 45-dən 55-ə qədər. Ondan yuxarı adam istəmirəm. Bir də kiminsə evinə getmək istəmirəm. Mən yorulmuşam. Mən 45-55, bir də öz evinizdə. Qəbələdədir, qəbələnin mərkəzindədir. Bəli. Yəni kiminsə gedim nəvələrinə baxım, uşağına yorulmuşam. İndi bax, qəbələdən nə qədər evlənmək istəyən insanlar yazır. Elə öz rayonunuzdan olar o tərəfdən. Olsa bir yaxşısı yoxsa? Müəllim, sizin verilişə mən çıxandan sonra bir də onu deyim, bir çox insanlar verilişlə ala bilmirlər, amma yorumlardan elə bir tapıblar, mənim nömrəmə zəngilədilər. Valla çox yaxşı efirə insanlar, çıxma, efirdən də öz təşəkkürümü onlara bildirirəm. Deyirdilər ki, sən razı olsan, efirə çıxmaq da istəyirdilər. Ki, razı olsan, yəni ki, bir siz... Qoy bura gəlsinlər onda. Elgiz müəllim... Qoy, biz seçək, qoy bura gəlsinlər. Demək, maşallah, gözəl həyəti var. Supani geçsin. Mütləq olan həyətini çəksin, evini çəksin, xahiş edirəm. Yaxşı, könül, qoy gözəl görsünlər bəyəfəndilər və bağlarında da ki, maşallah, yığsalar bir ton meyvə yığılır hər il, yığa bilər yanı. Sakit birisi olsun, onun dəyər qiymətini bilsin, onlar, belə mədəni insan olsun, nə olar, hə? Mağazası var, əl-ələ versinlər, işləsinlər. Hə də, yaşasınlar da. Vallahi. O da yazıqdır, bir gün görmədi, bax, əziyyət uşaq böyüdü, uşaq elə oldu. Anasını həsrət həyatı, anası dünyasını dəyişdi. İndi tək tənha qalıb, çox yaxşı da təmizkar. Mən deyərdim ki, əslində elə öz rayonundan olsa, talib. Lap yaxşı olar, hə. Yəni, ən azından onu da araşdırmaq lazımdır. Çünki bu qadın çox əzab çəkib. Çox əzab çəkib və kimsə ondan sui-istifadə edib, mən gedərəm, filan var, filan var, ev var, nə bilim nə var. Yəni, İkinci, üçüncü dəfə qadına istəmərəm zərbə dəysin. O daha onun altından qalxa bilməz. Düzdür. O zərbənin altından. Çünki çox belə, indi bəzən mən olmasam da siz varsa, amma onu çox belə ələkdən keçirmək lazımdır ki, sabah o qadın bir də əzab çəkməsin. Düz deyirsiniz. Və Arzu, mikrofonu götür. Demək, mən belə başa düşürəm ki, afət yox deyir Arzuya. Can sağlığı, qaddar Allah və mən şəhər, Allah nə qədər eləyibsə, mən razıyam Allahın qədərini. Mikrofon ver, Şəhla. Salamlayıram hər kəsi. Təşəkkür edirəm sizə, diqqətinizə görə. Elgiz bəyəndə sual verdi, təbii ki, mən qərarımı verməliyəm artıq, neçə gündür susuram. Arzu bəy, doğrudan da siz pozitiv insansınız. Hər bir xanım istəyər ki, sizin kimi bir həyat yoldaşı olsun, amma 7 uşağın atası, yəni istəyərlər məncə, pozitiv insansınız, insanı həyata bağlayırsınız, amma sizin qaranlıq məqamlar var ki, hansısa ki, biz onu bilmirik, mən bilmək də istəmirəm. Təşəkkür edirəm gəldiyinə görə, Arzu bəy. Bəlkə də özünüzə layiq bir xanımla siz ailə qursanız daha münasibdir, həyat sevərsiniz, inşallah ki, bundan sonra hələ cavansınız həm də. Bundan sonra həm də övlad sahibi olmaq istəyirsiniz, yenə də təəssüf olsun ki, mən sizi bu arzunu çatdıra bilməyəcəm. Leysan bəy, sizə də təşəkkür edirəm. Çox ali canabsız, romantiksiz. İndi bir dəqiqə tələsmədən bir arzudan qutaraq, sonra elə keçir. Mən arzu haqqında dedim fikri bildir.
bu kişinin de indi danışaq, ondan sonra bir fikrimizi bildirək. Arzu, sən əyləş, zəhmət olmasa. Amma biz səni uzaqlaşdırmırıq ha verilişdən. İnşallah. Deyir ki, yo, Arzu kız belə... olandan sonra gedib sənədlər hazır. Yoldaş da deyir ki, bu dəqiqə məhkəmədə mən buna bəli. Şeydir, məhkəmədə gəlirəm, qol çəkirəm, boşanıram. Yəni bir balaca indi buna qız lazımdır ki, ikisi deyir ki, olmadı qız, evlənmir bir günün içində. Get ərzədə sən müraciət, o müraciət eləyib. Get müraciət elədə nə kömək edəcəm? Arzu, gedin sən məhkəməyə Yevlağa. Məhkəməyə müraciət edirsən ayrılmadan bağlı. Allahın əkbər. A gör nə deyirəm? Get məhkəmə ərzə yaz ki boşanma ilə bağlı. O da gözləyir. Mikrofon verin Arzu. Aydındır. Demək sənə lazımdır ki biz nümayəndə sənə ayrı. Ay sol, mən onlara çox nifrət edirəm. Allaha and olsun. Ya. Və uşaqsan bəyim 39 yaşında. Sən onları görməyəcəksən. Arzu, sən onları görməyəcəksən. Gedirsən məhkəməyə, bax hüquqçular sənə yolu göstərir. Yaxınlaşırsan Bakıda bir dənə vəkilə, müraciət edirsiniz, vəkalətnaməni verirsən, sənin əvəzindən nə lazımdır o gedir eləyir. Bu qədər sadə. Yoxdur, məndə imkan da yoxdur Allahım. Qanaraq, gedib sənin əvəzindən Elgiz mən verəcəm. Elgiz müəllim, ona görə müraciət elədim ki Allah razı olsun. Köməklik elə, göydə Allah yerdəsən. Yaxşı, git əyləş, inşallah mikrofonu qoy, inşallah. İnşallah. Əyləş, əyləş, Arzu, əyləş. Leysan bəy haqqında demək iki bəy əfəndi qaldı. Leysan bəy də deyirsən ki, o çox sağ olsun, Allah var eləsin. Yeri gəlmiş ki, Arzu bəy əyləşdi. Mən bilirəm ki, Arzu bəyə, yəni mənə tayib çıxdığında görə bəzi xanımlar gözləyirdilər, zəng gözləyirdilər, bura gəlmək istəyirdilər. O xanımlar gəlsinlər. Hələ işini həll edəcəksiniz. Arzu ilə evlənmək istəyən xanımlar var. Yəni gəlsinlər, bəlkə mində onlar... İnsan özünə rəva bilmədiyini, eşitmə rəva bilməz də, afət, orası da var. Onlar gördülər, Arzunun həyatını eşitdilər, gördülər. Ya bilirlər kimə gəlirlər. Mən bilmirəm o kim, bilmirdim o kimdir. Bilirlər artıq kimə gəlirlər və yəqin ki, Arzuya yardımcı olarlar, Arzunun yanında yananlar, ona dəstək olarlar. Gələcək həyatında. Mən inanmıram. Niyə görə gəlib qadın kişiyə yiyə çıxmalıdır? Özünə ərz olsun. İstəyirsən evin yoxu, villan olsun. Əgər sən evə çörək gətirmirsən, səni qadın neynir? Arzu. Yox, sənə qadın... Adı, kişisə getdi, tap da qadın, bu da buraya Mehriban xanım, Mehriban xanım. Bax, mən şəxsən bir xanımla danışacağım. Evlənmək qazanan kişi gəlməlidir bura. Qazanan kişi. Bəli, bir xanım... İşi olan. Qazanan, işi olan gəlməlidir. Neynirəm ki, gəlsin. Nasıl telefon xəttindədir? Alo, salam yeganə xanım. Alo. Alo. Salam yeganə xanım. Yox, mən onun qızıyam, Ayşə. Aa, qızısınız. Neçə yaşınız var sizin? 16. Ay maşallah. Ha, buyur. Sən ver anana ya da nənənə ver də telefonu. Bəli, alo. Anam işdədir. Nənənə ver, nənənə. Telefonu ver nənənə. Nənə. Sabahınız xeyir. Salam, hər vaxtınız xeyir. Ağbətin xeyir olsun. Buyurun, eşidirik sizi. Bu kürəkəniz... Siz deyin, mən də cavabınızı verim. Seni özə döyürsünüz, deyə arzı düz deyir. De görək, nəyə düz deyir? Gəlib, nəyə yoxlamışsınız? Neyi? O arzı özü yalandan deyir. O, biz ondan almit tələb eləmişiz. Sentyabrında almit yazılır, Elciz müəllim. Bəli. Hə, o məhkəməyə 3 dəfə çağırıb, Axsuray onu zəng gəlib deyə bilər. Axsuray onu qalıb aprel ayına. Həmən məhkəmədə deyir ki, aprel, sentyabr ayına məhkəmə almış kəsilib. O yığılır. Məhkəmədə qutaran kimi, biz onu məhkəməyə verəcək, həmən yığılan almışların hamısını onlar alacaq. Alasın, hə, buralarda ol, alasın. Yalan danışan, Allah lənət eləsin, səs yazısı da var. Bir dəqiqə deyən daha, Arzu Göy nə deyir? Bu arzunu niyə istəmirsiniz siz? Nədir bunun günahı? Nə qarmışıq? Bu arzunu niyə istəmirsiniz? Niyə boşanır qız? Niyə görə boşanır? O adamın ondan get qolun boşluğundan soruş. O adamın gör nə dərdişləri var idi. O uşaqlar Allahın da olsun Elgiz müəllim gələrsən burada qolun boşluğundan soruşarsan. O uşaqlar bura gələndə dəli kimi idi. Elgiz müəllim, yalan deyirlər. Bunlar məni, Allaha and olsun. Bir dəqiqə deyən görə. Gəl, Arzu, görə nədir? Sən buradasan. Necə?
Mən deyir, mənə deyir, adam tapın deyir, mən varzokana qoşurum deyir, varzokanı geçsin qoşulsun da. Ay xanım. Elgin müəllim. Bəli. Həm də ondan soruş. Deyilən ki, niyə görə kredit, kredit almışsam, həmən uşaq 150 manat şey, invalid pul alır, uşağının biri şikastır. İlan kimi yerdə sürünür. O pulu ilə kredit götürüb, gedib varojnika, girişi ilə çıxışı ay yarım olub, cəmsi 45 gün olub, gedib yoxlaya da bilərsiniz. Niyə ki, adam hala gedməyə də bilinir da. Yalandan deyil, mən pul göndərmişəm. Həmən o uşağın invalid pulundan hökumət onu kreditə çıxır. Oo. Sən yalan danışma orada, sənin kızın qorxusundan məni göndərdi, Allahımıza and olsun, kredit götürdü, dedi çıx get, sən çox adamı burada əlini kəsəsən, nə bilim kimsə şeyləsən. Uşaqlar 51 savad yığılı bura, keki hamısı, uşaqlar qorxu içində, balaca uşağı var idi 12 yaşında, ona göndərir ki, o qaraçılar kimi, get dəmir yığ, get sat məsiqinə qulaq, yalan deyil, yalan deyil, get qolun qonşudan soruş. Allah sağ lənət eləsin. Mağazıncısı var. 800 manat onunla produktu götürüb yer, indi həmən qız o invasın pulundan göndərir. Bax, indi dünən göndərmişəm, Allah'ın dostu Mahirə 100 manat qalır 70 manatı. 800 manatı biz göndərmişik, o kömək keçdi, o yığıb göndərmişik. Aydın, necə? Mən başa düşdüm, bir sual verim sizə. Bəs qızınız niyə rəsmi boşanmır ki arzudan, bu qədər pisdirsə, sadaladısa? Vermişim məhkəməyə, o bürüzü getdiyindən xanım məhkəmə, özü də bəlkə başını çıxarda, məhkəmə uzanıb. Apelin 13-də məhkəmə, axırıncı məhkəmə, onda boşanacaq. Bürüzü getdiyindən uzanıb belə. Olur, o 3 ay vaxt gecəyirlər ki, mən ona səs yazısında gətirəcəm. Sənin qızın qorxa-qorxa dedi ki, mənə heç nə eləmə. Nə aliment istəyirəm, səs yazısı da var Elgiz müəllim. Və nə də ki, ev istəyirəm. Bilirsiniz ki, bizim doktorumuz Benjamin Azər Kərimov Kanada'da yüksək ixtisas dərəcəsi alan, yəni 5 il buradakı təhsilindən əlavə 5 il Kanada'da təhsil alıb və orada 10 il Kanada'da çalışmaq oftalmoloq kimi və bax, hal-hazırda ekranlarda gördüyünüz bu dünya sertifikatıdır. Bizim doktorumuz, demək, Azərbaycanda bilmirəm, bir həkim var, iki həkim var, neçə həkim var bilmirəm. Demək, o həkimləndir ki, o həkimlərdəndir ki, oftalmoloq kimi dünyanın istənilən Avropa ölkəsində oftalmoloq kimi çalışa bilər. Çünki onun təcrübəsi çox yüksəkdir, peşəkarlığı çox yüksəkdir. Və belə deyək, bax, görürsünüz, 2021-ci ildə Vancouver şəhərində 128 həkimin içindən birinci seçilib. Bax, bu pasiyent rəyinə görədir. Demək, Kanada dövləti orada belədir. Bu tendensiya var. Onlar demək, pasiyentlərə zəng edirlər, evlərinə gedirlər. Ən mükəmməl həkimi seçmək üçün. Demək, bu çox yaxşı bir göstəricidir. Daha doğrusu bir tendensiyadır, bizdə də olsa bu əla olar. Bax, bizim doktorumuz Kanada'da, demək, maşallah, öz sözünü demiş bir həkim olub və hal-hazırda Azərbaycandadır, gəlib, istəyir ki, peşəkarlığını burada tətbiq eləsin, o qazandığı təcrübəni burada tətbiq eləsin və onun peşəkarlığı sayəsində gözü anadan gəlmə demirəm də, bu sonradan qazanan o xəstəklər var, hansı ki, bu adamlara hökumət müavinət verirdi, pensiya alırdı neçə illər. Gözdən 50 kimi bu adamların əməliyyatla biz gözünü açdıq. İnsanlar burada oldular, studiyamızda oldular. Mən bu haqda uzun-uzadı dağışmaq istəmirəm. Yenə də gözdən 50 kimi bir xanım. İndi Fərdə xanım gəlin. Fərdə xanım idi, yoxsa kim idi 120% görən gözü? Fərdə xanım sizsin, alqışlar. Maşallah, maşallah. Hay Allah, nə gözəl. İndi həyata baxışız başqa cürdələ. Valla, Elgiz, mənim əvvəlcə sizi salamlayıram. Arabiya kanalında salamlayıram hamısı. Çox qorxurdum. Görmürdüm nə uzağa. Elə bir marşrut yanıma gəlib çatanacan, deyirdim, görəsən hansı nömrədir. Gəlib yanımda, ay, deyirəm, bu mənimkidir, getdi, saxlamadı. İndi mən 1 kilometrdən gələn marşrutu görürəm. Maşallah, maşallah, maşallah. Özü də ki, mən bugün, mən özüm Rusiya vətəndaşıyam da, Rusiyadan gəlmişəm. Mən bugün burada çıxdım ki, sizə minnətdar olum ki, belə bir veriliş açmışsınız, belə həkimləri insanlara tanıdırsınız, çox sağ olun. İkincisi də gəlmişəm ki, o kim ki qorxur ha, qıraqda.
korkuram, eynek giyineceğim, gitmeyeceğim diyenlere deyirim ki, korkmayın. 5-ci dəqiqə. Həkim məni, bax, stola çıxdım 5 dəqiqədən, elə həkimə dedim, həkim nə olur, bir dənə sağda bax. Sağda düşəndə de 6 dəqiqə. Mən dedim, bəs eləmədiniz axı operasiya, deyir, mən qutardım. Mən bilmədim. Maşallah. Səhəri günü durdum, gözümü açdım. Hər təmiz. Dedi, ay dumanlı görəcəksən, ay göl, nə dumanı, gül kimi. Allah, maşallah. Həkimlərimin, həkimin 10 barmağının onun da qızıldı. Çox sağ olsun, çox razıyam, təşəkkür edirəm. Çox sağ olun. Rusiyada yaşayan bizimkilərə də deyirəm, gəlin bura, hələ mənim yoldaşım zat da Rusiyada deyəcəm, gəl burada əməliyyat olun. Sağ olun, sizə də İlqar müəllimlə salam var. Hə, çox gözəl, məndən çoxlu-çoxlu. Mən onun xalasıyam. İlqar bəyə burdan çoxlu-çoxlu salamlar. Sağ olun, onun maması sizin kanalın da pərəstişkarıdır. Çox təşəkkür edirəm. Nömrəni o verdi mənə, bacım verdi, dedi Fərdə, dedi, sənin üçün tapdım mənə ki. Həkim. Hə, burada bir kör oğlan olub, onun gözü açılıb. Mən qorxumdan heç bir həkimə gedmirdim. Ancaq ki, o kör uşağın gözü açılanda dedim, Benjamin həkim mənim həkimimdir. Alqışlayaq, çox təşəkkür edirəm. Var olasın, çox sağ olun. Ömrünüz uzun olsun. Sağ olun, İlqara da çoxlu-çoxlu salamlar. Çox təşəkkür edirəm. Aha, buyurun, aha. Çox sağ olun Fərdə xanım, çox sağ olun Şəhlə xanım, bugün gəldiniz. Mən onların əməliyyatları barədə bəzi məlumatlar vermək istəyərdim. Şəhlə xanımda da... Bir dənə adı Yusifdir, mən bu dəqiqə onlara gəlmişəm, onlara düşmüşəm. Uşağın adı Yusifdir, birinci sinifə gedir uşaq. Onun bir gözü çəpliyi var. Olarmı mən gətirim Benjamin doktoruna baxsın, çox xahiş edir. Çəpliyi bizim üçün çox yüngül əməliyyatdır. O açıla bilər, o düzələ bilər. Bizim doktor bir dəqiqə, Leyla xanıma gətirərsiniz. Gətirim sizin yanınıza onu. Leyla xanımın yanına gətirir, bir dənə həkimimiz var da bizim. Bura gətirir. Hə, bura gətirərsiniz. Bizim doktor ən ağır göz. Hə, biz daha çox torluq işə cərəyəsindən, mirvarisi, glaukoma cərəyəsi, lazer cərəyəsi, refraktiv cərəyəsindən məşğuluq. Şəhlə xanımda yüngül dərəcəli bir şiş var idi göz qapağında, xoş xəstəli şiş idi, onu biz götürdük. Adətən göz qapağı xəstəliklərindən, əməliyyatlarından sonra göz qapağı şişir, qan dolulur, göz qapağında 2-3 həftəyə çəkilir, amma Şəhlə xanımda 2-3 gün artıq o çəkildi. Fərdə xanımda mirvarisi əməliyyatı elədik və 5% idi əməliyyatdan öncə. Nəbəsi getdi əsgərliyə, çox 5% üzr istəyirəm. 5%-ə 20% qalxdı. Aha. Nəvən yola saldı əskərliyə. Can, sağ salamat gəlsin. Can. Bir nənədilər, bir nəvə həyatda. Qızı, bunun heç kimi yoxdur nəvəsindən başqa. Onlar da getdi əskərliyə. Sağ salamat gəlsin, can. Sağ salamat. Əmanət elədi ki, nənəmi sizə əmanət eləyirəm. Ondan sonra Allah haqqı gəldi, görüşdü. Ondan sonra belə səs yazısı da var mənə. Sonra səs də atdı mənə. Ki, mən gələnə qədər nənəmi orada siz, məsələn, olsun verilişdə, darıxmasın, ondan əmanət olun, mən dedim, başda. Sən gələnə kimi biz sənin nənəndən müğayət olacaq. Gözünüzdə problem var? Hə, gözümdə mirvari suyu var. Mirvari suyu var. Hə, qəbul edək, doktor. Qəbul edirik səni. İnşallah əməliyyat eləyərik. İnşallah Allahın köməkliyi ilə. Buyurun, əyləşin. Və doktorun nömrəsi kimə? Nuruski, dünya şöhrətli, dünya şöhrətli. Benjamin bəy, halal olsun ona, 050-652-22-21, 050-652-22-21 telefon nömrəsi Soft Göz Mərkəzində çalışır. Məlhəm Hospitalının əzindədir Soft Göz Mərkəzi, aksiyalarımız orada olur və Soft bilirsiniz ki, yenə də biz birlikdə Elgizlə izlə verilişindən birlikdə aksiya elan eləmişik. Dostlar, bir də sizi diqqətə çatdırmaq istəyirəm, pulsuz, heç bir pul ödəmədən, demək, orada demək, siz gəlirsiniz, müayinə olunursunuz və orada dəqiq bilirsiniz ki, sizin dərdiniz nədir, gözünüzün dərdi nədir. Fevralın 4-nə qədər, bazar günü daxil olmaqla hər gün səhər saat 9-dan axşam saat 5-ə qədər Soft Göz Mərkəzi Xalqlar Dostluğu metrosunun yanında Heydər Əliyev Parkında səyyah xidmət göstərir. Bunu biz bir yerdə Ayrıbet Televiziyası və Soft Göz Mərkəzi biz bir yerdə sizin üçün həyata keçiririk. Aksiyamızda pul söhbəti yoxdur. Təmənnasız, bir qəpik ödəmədən gəlirsiniz, o aksiyada iştirak edirsiniz. Telefon nömrəsi 050-444-08-03. Və Arzu doktor, bizim varikoz həkim. Arzu doktor da bilirsiniz ki, peşəkar həkimlərdən biridir. O da xarici ölkələrdə çalışıb. King Xarik Universitetində çalışıb, uzun müddət Səudiyyə Ərəbistanında. Orada demək, hə, varındır mikrofon. Var, var, var.
Demek Tahir Bey gelin tez. Kardeşler. Varikozumuz var. Bizim neç uşağımız var? 4 uşağım var. Ne işliyorsunuz? Heç ne, elə pensioner adamım, heç ne istedim. 67 yaşım var. Uşaqlarda heç yaşı var? Uşaqlar büyüktür. İşleyirlər mi? İş yok, fəhlə işleyirlər. Ve siz 4 nəfər uşaq, bir özünüz, bir ne yiyirsiniz? Penisyen. Adamdan soruşarlar da, bak ne yiyirsiniz, ne içirsiniz? Bir kadar da olmaz. Qatıqdan zaten. Hele ancaq qatıq yiyirsiniz bütün günü. Kentdə qatıq olur deyildi. Kentdə ne olur ki? Qatıq olur, qaymaq olur, ne bileyim. Qaymaq, aha. Yavaş, yavaş. Mən birinci qoy sizi salamlayayım. Pəbana xanımı salamlayayım. Çok teşekkür ederim. Ekspertlerimizi salamlayayım. Burada oturan tamaşaçıları salamlayayım. Sağ ol, biz de sizi salamlayayım. Televizyonun karşısında oturan tamaşaçıları salamlayayım. Çok sağ ol. Sen varikozu göster, görüm ayağın hansı vəziyyətdədir. Mən üzvü hesab edelim. Ha, buyurun, yo, buyurun, baxaq görək. Var, var, damar. Baxın, zəhmət olmasa yaxından göstər, operator. Şin damarlarını göstərin. Bax bu vəziyyətdədir ayağı. Çox əziyyət çəkirəm. Yox, hələ pis deyilsə. Əziyyət çəkirəm, ağrı verir. Ağrılar da verir. Tahir müəllimi, mən biraz açıqlayım. Tahir müəllimlə biz sizin təşəbbüsünüzdə olan bu regional müayinələr əsnasında tanışmışdıq arkadaşlar. Tahir müəllim birinci öz xahişini bildirdi ki, mən Əlgiz müəllimi görmək istəyirəm. Çox təşəkkür edirəm, var olasınız. Sizə salamları var idi. Sağ ol, biz ailəvi isim verilişiz deyirik. Çox təşəkkür edirəm. Müayinə əsnasında Tahir müəllimin durumu çox-çox ciddi olduğunu fikirləşib, mən özüm onunla irtibat qurdum ki, mütləq şəkildə sizi itirməyək ciddi mənada, həm maddi imkanları çatmır, ama bu ameliyatı size bir şekilde lazımdır, çünkü vəziyyət ağır. Çünkü çok çetin bir vəziyyət. Aydındır, kabul edin doktor. Ben özüm kabul edin. Kabul edin sizi. Sağ olun, var olasınız. Çok sağ olun. Görüşürük. Aha, demek varikoz xəstə geldi. Varikozdan əziyyət çəkənlər. Doktor, hansı xəstələr xəstəmizi kabul edin? Yenə də ən çox bizim gördüyümüz ve ən çox bizə müraciət edən xəstələr varikozdan veya damar genişliyindən əziyyət çəkən xəstələr. Ayrıca deyim ki, bu xəstələrin sayı çox artıb. Yəni, özellikle son dönemdə bir ara biz dedik ki, COVID ilə bağlı olarak, bir ara dedik ki, işte hamilə yüksəlir. Ama hal-hazırda mənim otağıma veya mənim müayinəmə gələn xəstələrin çoxu çox ciddi mənada tromblaşma ilə gəlirlər. Hani, əvvəllər biz heç vaxt ağrım var deyib xəstələrə ciddi, yəni ciddi baxırdıq təbii ki, amma heç vaxt demirdik ki, bu tromblaşmaya gətirəcək 100 xəstədən birisi. İndi isə mən görürəm ki, 10 xəstədən birisi. Yəni bu yeməklərlə, qidalarla ya da ki, yaşam tərzimizlə bağlıdır. Ona görə bizim regionlara gedişimiz artdı. Ona görə regionlarda bəli, bizim ən ağır varikozdan əziyyət çəkənlər. Bizə elə belə yüngül lazım deyil. Doktorumuz o qədər peşəkardır ki, gedirsiniz xəstəxanaya, sizə yox deyirlər. Ondan sonra bax, bax, görün, bax, şəkildə görün, biz hansı tromb xəstələrini qəbul edib, ayaqlarını necə əməliyyat edib, necə hala gətirmişik. Baxın, bax, belə ayaqları biz, demək, əməliyyat edirik, doktorumuz peşəkardır, doktorumuz Kəpəz klinikasında çalışır, aksiyalarımız orada olur. Varikozdan əziyyət çəkənlər gəlsinlər bu kişinin yanına. Çünki həqiqətən də peşəkardır. Çox sağ olun. Nömrəsini yazın, əyləşin. 050-742-2233 050-742-2233 Kəpəz hospitalında çalışır doktorumuz və rayona gedəcəyik. Bu yenə uzaq məsafələrə başladıq. Dəvətimiz var. Zaqatala Balakən. Zaqatala Balakən. Balakən AyMed klinikasında olacaq ayın 4-ü. Zaqatala Güvən klinikası ayın 4-ü. Ayın 3-ü də Şəki Alyans klinikasında olacaq. Xəstələri bütün xəstələri orada qəbul edəcək. Siz də rayona gedirsiniz desən. Açan. 12 mart tarixində Göranboy rayonu Medlife klinikasında olacaq nevroloqumuz, bizim dəyərli nevroloqumuz. O da Amerikada oxuyub. Bilirsiniz, mənim həkimlərim hamısı xaricdə oxuyan həkimlərdir, çoxsu 90%. Ona görə bizim peşəkar arzı şey qız tərəf sizə peşəkar nədir təşəkkür bildirmək istəyir. Aha, buyurun, buyurun. Əgiz, mən təşəkkür edirəm mən həkimə. Hamız bəllidir ki, mən əskidə necə xəstə idim. Necə əsəbi idim. Necə əsəbi idim, kontrolum itmişdi. Mənim kimi yer üzündə ikinci bir üzr istəyirəm. Dəli, xəstə, həyatdan yox idi. Deyə bilər. Yox idi. Nailə xanım səni müalicə elədi. Bəli, Nailə xanım məni həyata qaytardı. Var ol. Çok güzel.
Allah, afiyet, vallahi bu kişiden yaxşını tapmayacaksan sen. Yaxşı adamdır. Çok efendi adamdır. Arzur da mənə işarə edir ki, səni gördün. Elə bir ki, məni poz. Getdi. Ha, çok güzel. Ah, Arzu, sən üzülmə. Yaxşı olacaq sənin için de her şey. İnşallah. Bura gəlmisənsə. Sən gəlib, mənə də. Her şeyi biz çözəcəyik. Mən heç vaxtı barmaq arası baxmaram həyatı boyu. Çünki biz əgər buradayıqsa və mən həmişə deyirəm ki, bu qapıdan girən insan çıxanda deməsin ki, mən ziyan tapdım. Mənə bir zəng eləyiblər, ona talib çıxan var, mənə zəng eləyib, verərəm sonra. Bəs salam, talib etdi, ona talib çıxanlar da var. O da insandır, o da Azərbaycan vətəndaşıdır, o da istəyir xoşbəxt olsun. Nə olar, insanın həyatı görürsünüz ki, gətirmir də, gətirməyəndə gətirmir. Problem olur, o demək deyil ki, bu adam elə qalmalıdır, ortada qalmalıdır, sahibsiz qalma. Hə, yaxşı da, bildir də, görsən mən çıxış edirəm, hə. Allah, maşallah, çox enerji. Hə, sən baxmısan. İnşallah, indi araşdıracaq, onu da araşdıracaq. Əgər sən deyən kimidirsə hər şey, təsdiqini tapsa, mən sənə söz verirəm ki, səni evləndirəcəm. İnşallah. Bax, bunu mən sənə deyirəm, narahat olma. Və Şəhla xanım üçün də taliblər var. Həqiqətən də sizin çıxışınız çox təsirləndirib insanları, vətəndaşlar. Bizim xalqımız çox mərhəmətlidir, insanlar. Bir bəyəfəndi indi zəng elib, deyir ki, ürəyim ağrıdı. Mən ona arxa olacağım, ona dayaq olacağım deyir, sizin üçün deyir Şəhla xanım. İnşallah sabah demək gələcək, studiyamıza gələcək. Elə zaldan da bəzi adamlar var, deyirlər, istəyirlər. Və Leysan bəy, sizə də uğurlar. Allah sizə də can sağlığı versin. Deyir, bizim iştirakçılar gəlib sizin evinizdən gəlib. Deyirlər ki, belə təmizkar kişi, belə səliqəli kişi xeylağı. Bu inanılmazdır. Sujetimiz var, Leysan bəyin evindən çəkiliş eləmişik. Harada yaşayacaq da indi xanım. Əgər evlənsəniz bizim verilişimizdə qoy, sizlə maraqlanan xanımlar görsünlər. Mən Əliyev Leysan Misiroğlu, Gədəbəy rayonundan anadan doğulmuşam. Amma burada yaşayıram hal-hazırda. İşləyirəm. Məvacibim var. Mən istəyirəm ki, bir səliqəli, ondan sonra mənə uyğun, məni başa düşən bir xanımla, qadınla ailə qurmaq istəyirəm. Maşallah, hər şey təmiz, səliqəli, hər əşyalar öz yerində, gül kimi. Bax, Leysan bəy belə səliqəli insandır, şair dolu qəlbi var. Kimsə kömək eləyir sizə, yoxsa özünüzü eləyirsiniz? Və çaynikin təmizliyini gördüm. Kimsə bəlkə gəlir köməyini. Yox, gəlini var da, özü də təmizkarı. Çaynikin təmizliyinə baxın. Hər oldu. Maşallah. Mənim üçün çox önəmli çaynik, stəkanlar. Hə, görürsən, evlərə gedirsən, baxırsan, çay sap-sarı, ləkə. Suyu götürürsən, bax, öyrədirəm sizin bəzilərini. Belə, su, qabı götürsən. O, satmırlar. Yox, o çayna soda ilə. O lazım deyil. Axşamdan elə qoyursan stəkan. Bax, sən də bilmirsən, öyrən. Adam zəhərlənər. Xeyr, deyəm də, qoy, deyim də. Götürürsən qabı, ondan tökürsən. İlıq su. Olmaz, tökdümü, bütün stəkanlar, hamısını qoysan onun içinə. Səhər yuxudan durursan. Ah, par par par. Qəşəng yuyu yenə suyun altında. Ay qardaşım, paltar üçün də olmaz. Nə bilim, Pərvanə razılaşır. Qab üçün olanlar da var da. Çox təmiz olur. Pərvanə qab üçün olanlar da var. Araları məsafələr var, təmizlənmir, sap-sarı olur. Mən çox diqqətliyəm belə şeylərə. Bax, ölərəm mən çay içə bilmərəm. Stəkanın da üstündəki ləkə oldu ya. Desə, ürəyimdən gəlmir da, içimdən gəlmir, içə bilmirəm. Ölsəm də sundan ölsəm də. Özdə ki, mən çox üzdə adamam, deyim sizə. O dedə deyirəm. Deyirəm ki, deyirəm, axan, bunu deyir misin? Qadının, kişi də olsa, qadın da olsa, nə olsun kişi xeylağdır? O da təmizkarlıq, o başqa bir aləmdir. İnsan gərək təmiz olsun, insan canına baxsın.
paltarlarını təmiz saxlasın, özü təmiz olsun, vaxtı-vaxtında çimsin. Bu çox önəmlidir. Ha. İşte de təmizkaram. Növbeyle işleyirik, üç nəfərik. Bir sayılı Vərəməli dispanserde işleyirik. Bu Vərəməli dispanserde işleyirik? Dispanserde, bəli. İndi qazanxanada işleyirəm. Qış sezonudur, qazanxanada işleyirik. Yazda qazanxana bağlananda çıxıram bağ, bağça, qəsəxananın təsərrüfatında işleyirəm. Mən həmişə gedəndə düzü həm işçilərlə, həm müdiriyyətlə dalaşıram. Daha doğrusu, tələb edirəm ki, mən burada namaz qılıram. Biz burada çörək yeyirik, biz burada otururuq. Bütün sahə eləcə də bizə təlim keçiblər ki, bəli, qazanxananın içi sahəsi təmiz olmalıdır. Bəli, Allah razı olsun sizlər. Demək, qaldıq biz bu bəy əfəndi ilə afət. Siz zəhmət olmasa əyləşin. Şəhərlə, sabah sən taliblər gələcək, əyləşsən də inşallah. Sabah burada ol canım mənim. Çox sağ olun. Sən də inşallah, Allah sənə də bir qapı açar. Yaxşı bir həyat yoldaşın olar. Daha ağlamazsan, əyləşin. Sizdən deyiləm, Şəhlan deyiləm. Yağılırsan sən. Şəhlan deyiləm. Bir dənə xahiş edirəm sizdən. Hə, bir dənə də poeziya günləri açasınız. Şeir deyişmələr. Poeziya günü vaxtımız var bizim cəmaat, millət, vətəndaşlar. Yaxşı. Yaxşı, mənim gözüm üstə. Siz də ürək sözlərimizi deyəcəksiniz. Yaxşı, yaxşı. Olar, olar. Bayram günləri gəlib şeirlərimizi deyərsiniz inşallah. Və Həqiqət xanım, gəlin zəhmət olmasa siz də əyləşin. Siz də əyləşin, deyəcək sizə inşallah. Həqiqət gəl, zəhmət olmasa alqışlayaq Həqiqət xanımı. Pirallahı qəsəbəsindən, Pirallahı qəsəbəsindən demək, Qocalı, Qoçəli əmi, buyur gəl, alqışlayaq Qoçəli dayını. Təşəkkürlər, əyləşin. Hə, demək, Qoçəli dayı şəhər adamıdır, Bakılı balasıdır. İki dəfə ailəli olub. İki dəfə? Bəli. Mikrofonu götür. Ayrılmamışam, eləmək. İkisi də rəhmətə getdi. Can, niyə? Biri xərçəyindən rəhmətə getdi, obrusu da ürək çatışmazdı. Vay, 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 vay. Neçə yaşlar vardı ikincinin o ürək çatışmazdı, ölən neçə yaşı vardı? Yaxın tutun. 58-dən də. Yaxşı da olub da. 2 bundan qabar əmi deyidi. Allah rəhmət. Uşaq var ondan. Ondan uşaq yox. Birincidən var uşaq. 2-dən uşaq var. Qız da oğlan. Biri qız, biri oğlan. Ailəlidirlər. Oğlan ayrılıb, qız yaşayır da. İndi ayrılıb siz də bir yerdə qalır oğlan. Yox, yox. Mənim adlərin evi var. Hamısının ayrıca evi var. Bəli. Sizin də eviniz Pirallahdadır. Pirallahdadır. Zafrafan yanında. Hə, bildim də, hə. Mən tez-tez bilirsiniz də Pirallahı mənim sevdiyim bir yerdir. Çox unikal bir yerdir. Xəritədə də görürsünüz. Hər tərəf su. Amma ada deyir, ada deyil. Yarım adadır. Yarım adadır. Və mən həmişə deyirəm də Pirallahı Azərbaycanın Antaliyasıdır, biləsiniz. Çünki həm iqlim baxımından çox oxşardır. Antaliyaya getməyə ehtiyac yoxdur. Hələ gəlin yayda Pirallahıya. Qəşək orada istirahat edin. Bütün dənizin ortası. Ondan sonra çox qəribədir. Orada ağacları yetişdirmək çox çətindir. O, mən deyirəm, narlarım filan, üzüm. Mən nə zülüm çəkdim, orada ağac yetişdirmək. 6 il mənim ağaclarım hamısı qurudu. Bəli. Şeydən, mən bilmirdim, başım çıxmır axı, mən bilmirəm. Gətirmişəm qumun üstünə, su da hamısı, axı ora hər tərəf dənizdir. Şəmkirdən mənim bir dostum var, buradan salarım, Əl-Əsət dayını, Şəmkirli. O da calaq ustasıdır, calaq işinə baxır. Onun bilinçsidir də. Onunla mən çox təsadüfən bir xeyir işdə, toyda yan-yana düşdük. Mən tanış oldum ondan, dost olduq, qardaş olduq. Sonra o biləndə ki, mən ağac əkmək istəyirəm ora. Dedi ki, ağacları mən sənin üçün göndərəcəm. Amma özü gəlib baxmıyor. O nə bilsin o da? İnanırsınız, 120 mənim calaq ağacı. Gətirdim mən onları, əkdim. Onlara qulluq, ay belə sevinirəm. Bir ildən sonra yaz vaxtı hamısı çiçək açdı. Hamısı çiçək açdı, elə sevinirəm. Üstündən bir ay keçdi, gəlmişəm, qapını açıb, baxıb görürəm ki, o qədər ağacın hamısı belə. Ağacda başını qoyub yerə, hamısı tök. Ay Allah, bax, bax, sen, ürəyim dayandı. Ay, mən bu ağacı, ya bir... Dedim, kimsə gətirib mənim ağaclarım dibində nəsə töküb. İnanın, indi tufan qaldırmışam. Ay, ora, ora.
ay ara iki nəsə tökümlər mənim ağa. Bunu biri yansın, ikisi yansın. İnanın da görün elə bilirəm ki qollarım qırılıb e. Nəsə zəng elədim, dedim ki ay dayı bəs mənim başıma belə oyun gəlib. Bu nə məsələdir? Dedi ki, həyətə göstərirlər. Ay Allah, baxın, bax, indi mənim ağaclarımı göstərir. Bu könül haradan çəkib, bax, belədir, həyətdə siz təsəvvür edin. Mən inanırsınız, bir dənə orada çöp, bir dənə yaşlı heç nə yox idi. Heç nə yox idi orada, heç nə. Nəsə, mən zəng elədim ona, dedim, bəs mən ölürəm, mən ölürəm. Mənim ağaclarım hamısı quruyub. Dedi ki, ay İlgiz, mən gəlim ora baxış keçirimi, o torpaqdandır qardaş, sən gətirmişsən Şəmkir, o qara torpaqçın ağaçları, nəsə gəldi kişi baxış keçirdi, dedi, bütünlükdə buranın torpağı dəyişməlidir, Allah ona can sağlığı versin, ömür uzun olsun, təmənnasız imkanlı adamdır. Necədir sizin üçün? 10 kamaz mənim üçün torpaq göndərdi Şəmkir üçün. Ekskavator gətirdim, o şoran, o torpağı oradan çıxartdılar. Bu torpağı tökdülər ora. Və ondan sonra bax nə Əkrəm görsə bax belədir. Bax bunlar mənim əziz güllərimdir. Ondan sonra ağacı da üzüm ağacıdır. Bu çoxdan çəkilib. İndi tam başqa cürdür. Ha. Bu pir Allah'a da. Hayır, nar ağacı var. Nar ağacı, nar çiçəyi. Bəndə nar ağaclı şey var. Ha, hər şey var. Və dostlar, bizim qocalı dayıdan orada Qoçəli, Qoçəli. İki dənə nar gətirdi sabah mənə, gedəndə də alıyorsun. Bu nar vaxtıdır, nar qalır da. Qalır da belə. Yox, qalmayıb, məndə qalmayıb. Dərmirəm, ağacın üstündə mənə qalır. Hə, dərmirəm, mən onları qoyam. Nəsə, Qoçəli bəy, həyətiniz var sizin? Mikrofon məndə. Hə? Bina evində olursunuz. Bina evində. Hə, neçə otaqdır? İki otaq. Hə, iki otaq, təksiniz orada. Həqiqət xanım haqqında nə bilirsiniz? Beş parmağın kim bilir? Mikrofon. Mikrofon. Beş parmağın kim bilirsən? Həyatını bütün bilirsən onun. Baxmıram mən televizora. Hə, görürsən orada. Bəli. Hə, hesab elədin ki, o uşaqlar tanıyır oğlun, qızın. Sonra söz söhbət olmaz. Hə, onlar adına da... Hərəsində adlı neyə var mən? Münasibət yaxşıdır ümumiyyətlə uşaqlar. Bəli. Bilirlər ki, evlənməyə gəlmişsiniz də yəni ki. Bu Bakılıdır, bunların bilirsən necədir, mən bilirəm ki, o yəni ki, onun sözü sözdür, yəni onun hökümlüdür. Yox, yani bütün Azərbaycan bəylərinin sözü hökümlü deyək, yəni bu tez o dəqiqə sözümdən söz çıxardım, o dəqiqə necədir, sabahlarım onu çıxartmasında. Nəyə demək istəyirəm, söhbət konkret bu kişidən gedirsə, yəni mən artıq bilirəm ki, onda problem yaşanmaz. Yəni uşaqların... Heç bir vaxt. Yəni belə. Bürcümüz nədir? Oğlaq. Oğlaq bürcü. Sənin bürcün neydi Həqiqət xanım? Dolçay. O, Dolçay ilə oğlaq. Biz gəlirik. Yox, uyğunluq var. Ha, uyğunluq var Dolçay ilə. Çünki mənim həm dostluqda alınır onlarınki. Oğlaq bürcü belədir də, mən sizə deyim, lətfəsi sizdən uzaq. Çox gözəl bürcdür oğlaq bürcü. Çox belə, Allah onlar üçün həmişə qapı açır, qapıları açıq olan bürcdür. Zəhmət keçdilər. Yeganə onların bir dənə çatış, hamımız da var, dolçalar da var deyəcəm. Bizdə bəlkə də 5 dənə çatışmayan. Onlarda bir dənə, yaxşı, biz də bir dənə çatışır. Elədiklərini adamın başına vurandılar. Hə, o da var, öz rahatlıqlarını da çox sevirlər. Komfortu ən, çox xoşlayırlar. Hər şeyin yaxşısı ondan olmalı. Hər yaxşı, əcəb eləyirlər. Bir dənə odur ki, dava düşdü ya, indi kim ne edib, hamısını vuracaq sənin başına. Yox, mən elə deyirəm. Məsələn deyirəm, da var. Siz elə deyirsiniz. Ay Qoçəli. Qoçəli mahnısını arada bir çalar, çalıb oxuyarım. Oynayarsın. Mən amma atlanıb düşə bilmirəm ha. Bax məsələn. Mən ağır təbiətliyəm. Mən ağır. Ay Qoçəli. İrin ansıdı. İrin, irin. Ay Arzu. Tamam. Deyirəm, nolar, nolar həkim olanda. Bir cəmaət oynayanda bir də sən qoşul, bir az da sən də oyna. Mən də niyə? Yaşay da oynamağım var. Yox, yox, siz verilişlə bağlı deyil. Mən ümumiyyətlə oynaya bilmirəm. Niyə? Oynayanda yaxşı oynayır sanki.
Bu həkimlər biraz mən elə gəl ki biraz belə əvvəllər lap veriliş təzə gələndə həkimlər o vaxtı mən baxırdım bunlar şok olurdular. Yox, əvvəllər deyil, 10 il bundan qabaq elə təzə idi. Qonaqları hamısı çox söyürük. 15 il bundan qabaq məsələn həkim gəlirdi, hadisələrə baxırdı, məsələn talihlərə baxırdı, görürdüm ki belə qalın. Ay həkim, ay həkim. Biz xəstə insanlarla məşğul olmuşuq. Deyirdim məsələn, biz üçün bilmirdik. Yazıq şoxdur ki, aa, yəni ki, sonra yavaş-yavaş adaptasiya oldu. Məsələn, mən çox istəyərdim ki, məsələn, kimsə oynayırsa, arzuda dursa, başlasın oynayırsa, nə olar həkim olanda? Düz demirəm, Beycan. İndi Beycanın doktor Kanada'da yaşayıb biraz. Hə, bildik, sol ayağınızda problem var, yəni sizlik deyil oynayırsa. Məndə də sağlar. Elşad da yaxşı oynayar, məncə. Hə, doktor, inşallah toy alınsa, burada məclis edəcək də inşallah. Alınacaq. Qərarlısın. İdealıdır, bəyimiz. Mikrofonla, necə? Sənin dərdini həll edəcək də. Yeddi gündə yeddi saat yatmışam. Yeddi gündə yeddi saat yatmışam. Yeddi gündə yeddi saat yatmışam. Onun dərdindən. Ruhunun dibinə bakma. Bərkə də. Maşallah. Yeddi gündə cəmi. Dadılar. Bax, mən həmişə hərəsə bir muz qoyurdum da. Eyni babdadılar, eynidirlər. Yəni, o çalacaq, bu oynayacaq, bu çalacaq, o oynayacaq. Ruhları eynidir. Ən yaxşı, ruhları eynidir. İnternetə yaxınsınız Qocayıl dayı. Yox. Yox, yəni xoşunuz gəlir musiqi, şeiriyyət. Ölürəm elə şey üçün. Qəzəl zat bilmirsiniz? Yox. Şeir, qəzəl. Əlağə Vahid, necədir onun poeziyasını maraqlanırsınız? Elədir. Naz et mənə, ey sevgili canam, mənə naz et. İncə baxışların... Məni bir huş elədin sən. Bir huş elə, dalını bir adımdan çıxdı. Üçəli, ayqaq, işləyirsən mi? Yox, işləmir. Allah ona rəhmət eləsin. Yan görə, görə, deyir, işləyirsən, sual gəldi. Mikrofon nasıl? Nə ilə dolanırsınız, məsəl üçün, Ergiz mənim? Tez yalan, nə qədər arsa? Oooo, maşallah. Ay, maşallah. Yox, nə ilə? Aaa, 900 manat az buldu. Yuxana. Yuxana, yeri gəlmişkən çox gözəl. Misal, yerinə düşmədi. Allah bərəkət versin. Mən sizə bir söz deyim. Bax, indi yaşayacaqsa Pirallahda, indi qonşu olacaq da. Mən bunlardan Qoçayıl dayıda biraz aşağıda qalıram. Gələndə də gəlib cəyəm, istəyəcəyəm sizə. Gələndə də o heç. Ora o qədər unikal yerdir, o qədər gözəl yerdir, o qədər havası təmizdir. Həm, bax, bilirsiniz necədir? Elə bir ayrıca bir yerdir. Oranın özünün öz qaydaları var. Orada insanlar öz qaydalarını yaşayır. Çox belə səliqəli, çox belə sakit. Özdəki millətlər də qarışıqdır. Bax, nə qədər millət yaşayır? Bax, orada mən sizə deyim. Bax, hansı millətlər var? Ən çox var. Bax, ruslar, ondan sonra malakanlar. Sakit yaşamağa üstünlük verirlər. Elə bilsən ki, sən necə, səs-küy yox. Ondan sonra, orada heç kim hündürdən danışmır, çox qəribədir. Axşamlar görəcəksən velosiped sürürlər, hamısı. Qızlar, oğlanlar. Heç mən şəhərdə, məsələn, bu şəkildə qızların velosiped sürdüyünü görmürəm. Hamısı velosiped. Rus qızları. Qəsəbəsi elə bilən ki, Azərbaycandan tamamilə fərqli bir ümumiyyətdir. Çünki mən ora tez-tez gəlirəm. Bir balaca bir yerə, onlarla bizi bir dənə birləşdirən körpü var da. Bilirəm də o körpü ilə keçirəcək. O körpü olmasa qutardı. Onlar ayrılırlar, ayrılırlar. Ümumiyyətlə, orada bu hava da bambaşqadır. Nağıllar ayrı, dənizi də çox təmizdir. Çox gözəl. Gizmərim, bir də nəyi soruşdum bəydən? Mən buradan yeri gəlmişkən, bax, mən xoşlamıram belə şey danışmaq. Heç vaxtda bilirsiniz, xasiyyətim də deyil. Yarınmaq, yaltaqlanmaq, nifrət edirəm elə adamlara da. Nifrət edirəm. Amma indi, yəni, bu mənim içimdən gəlir, o başçı da ora çox yaxşı baxır. Adam başçısında Allah var. O gələndən sonra o kişi. Ora Gülüstana çevrildi, Gülüstana. Orada park yaratmaq çox çətindir. Çünki torpaq elədir ki, suyun içində olan bir yerdir ora. Siz görün orada onlar necə o başçı, məsələn, o parklar, o ağaclıqlar, o çiçəklilər. Elə bir cənnətdir. Çox gözəldir. Buradan salamlarımı göndərəm. Var olsun. Bir də İlgiz, mən üzr istəyirəm sizə. Bəyin nəyə maraqlı gəldi? Dedim ki, siz sigaret çəkənsiniz, məndə allergi belə şeylər var. Götürmürəm sigareti. Bəyin dedi ki, yox, çəkmürəm.
O yaxşıdır. Niyə bu çəkcə bilə salırsan bu qocanı? Nəsə al. Yo, mənim üçün vacibdə xidləmək bozdarı və bax. Heç o gələ əvvəl heç belə soruşmurdu sizə deyəsən. Daha aqil olmuşsan indi. Görürəm daha belə də yəni ki. Yəni nə bilim qərar. Dağcı gördüm ki, nə vəziyyətə düşdüm biraz. Aydındır. Demək, dostlar, Həqiqət xanımın cavabı nə olacaq? Qocalı dayıya inşallah sabah biləcək. Afətlə bəyəfəndi necə oldu? Məsələ, qızımız gəlib, sabah onun üçün talib gəlir. Qızın adı nə idi? Şəhla. Şəhla üçün də, Aysel üçün də elçi gəlib. Sabah inşallah qaldığımız yerdən davam edəcək. Özünüzə yaxşı baxın. Sabaha qədər. Sağ olun.